Sağ ol, Kanal 13-ün efirində xəbərləri izləyək istəyirsə, əvvəlcə qısa xəbər başlıqlarını izləyək. Cahangir Hacıyevin bacısı Fuad Ələsgərova müraciət edib. Ermənistanda 6 nazir istefaya göndərildi. Gömrük generalı daha 2 nəfəri rüşvət aldıqları üçün işdən çıxardı. Ermənistanın başnaziri Nikol Paşinyan bildirib ki, çiçəklənən Ermənistan və Daşnaqüstün partiyalarından olan nazir və qubernatorların vəzifələrindən azad olunması barədə fərmanlar qüvvəyə mindikdən sonra istefaya gedəcək. Ermənistanda prezident Armen Sarkisyanın fərmanı ilə 6 nazir istefaya göndərilib. Kanal 13 erməni mətbuatına istinadən xəbər verir ki, istefaya göndərilən Nəqliyyat, Rabitə və İnformasiya Texnologiyaları naziri Aşot Akopyan, İdman və Gənclər naziri Levon Vaqradyan, Fövqəladə Hallar naziri Qraçya Rastomyan, Enerji İnfrastrukturları və Təbii Sərvətlər naziri Artur Qriqaryan, İqtisadi İnkişaf və İnvestisiyalar naziri Arts Vignasyan və Kənd Təsərrüfatı naziri Artur Xaçatryan. Daha öncə Ermənistanın baş naziri Nikol Paşinyan bildirib ki, çiçəklənən Ermənistan və Daşnaqüstün partiyasının nazir və qubernatorları işdən çıxarılandan sonra istefa verəcək. Paşinyan bildirib, nazirlər və qubernatorların işdən azad olunma haqqında qərar de jure qüvvəyə mindikdə mən istefaya gedəcəm, ancaq baş nazir vəzifələrini icra edəcəyəm. Öz növbəsində Daşnaqüstün partiyası bəyan edib ki, özü nazirlərini geri çağırır. Mövzunu davam etdirir. Paşinyanın hakimiyyətdən getməsi barədə olan qərarına politoloq Rasim Ağayev münasibət bildirib. Kanal 13-ün suallarını cavablandıran Rasim Ağayev bildirib ki, bu sadəcə növbəti bir oyundur və Paşinyan hakimiyyətdən getməyəcək. Gəlir ki, bu deməli, onun Moskvaya gedib, qayıtması və razılıqla verilməsi narahat edib qərb yönlü qüvvələri və çox güman ki, ona görə də onların təzyiqi altında ola bilsin, gedə bilər. Belə bir versiya demək olar. Ancaq mənə elə gəlir ki, burada nə qərbin belə bir təzyiqi var, nə də ki, Rusiyanın. Rusiya ümumiyyətlə isqüçəyirsin, çünki Rusiya Paşinyanı götürən zaman öz namizədi var ki, gəlsin. Bu saat Ermənistanda çox güclü anti-Rusiya meyillər var və onların sıralarında Paşinyan adı tərzisi Paşinyandır bu barədə. Bəs Robert Keçəryan? Keçəryanın kitabı bağlanıb. Onlar artıq gəlib gediblər. Müəyyən ola bilsin, müəyyən şəraitdə hansısa dəyişiklər olsa, müəyyən şəhərlər olsa, belə də ciddi dəyişiklər ola bilsin, onlar yenə də gəlirlər. Ancaq ermənilərdə belə şey qayda var. Onların deməli, bu belə hadisələrdə belə dönmüşdə yeni adamlar ortaya çıxır, yeni liderlər çıxır və bu barədə onlar heç də şey çəkmirlər, ehtiyac çəkmirlər. Şəhərlik nəzərdən gəldi, ikinci dəfə çox güman ki, gələ də bilməz. Yəndim ki, o istifa verməyəcək. Oyundur. Azərbaycan Beynəlxalq Bankı İdarə Heyətinin keçmiş rəhbəri həbsdə olan Cahangir Hacıyevin bacısı Əminə Hacıyeva ailə üzvlərinin hüquqlarının pozulması ilə bağlı Azərbaycan Prezidentinin hüquq mühafizə orqanları ilə iş üzrə köməkçisi Fuad Ələsgərova müraciət edib. Qardaşım Cahangir Hacıyevin həbsdə olduğu 3 il ərzində bizim ailə insan haqlarının tam pozulması ilə üzləşib. Ondan başlayım ki, məhkəməyə Cahangirin günahını sübut edən heç bir sənəd təqdim edilməyib. Bizim vəkillərin qaldırdığı 32 vəsadət rədd edilib və məhkəmədə baxılmayıb. Sonra məlum səbəbdən 13 saylı koloniyada Cahangirə 8 ay qohumları və vəkilləri ilə görüşü qadağan ediblər. Onu bir həftə karserə salıblar. Sentyabrın 12-sindən başımıza növbəti bədbəxt hadisə gəldi. Mən bunu bədbəxtlik sayıram, çünki insanı yemək və dərmandan məhrum etmək insaniyyətsizliyin yüksək həddidir. Cahangiri yenidən görüşdən və telefon zənglərindən məhrum ediblər deyə Əminə Hacıyeva bildirib. O, Fuad Ələsgərovdan yuxarıda qeyd edilən pozuntularla bağlı sualları cavablandırmağı xahiş edib. Dövlət Gömrük Komitəsinin iki əməkdaşı qaçaqmalçılığa görə vəzifəsindən azad edilib. Bu barədə Dövlət Gömrük Komitəsindən məlumat verilib.
Yoxlama zamanı onun baqajında gömrük nəzarəti zamanı bəyan olunmayan 79 ədəd iPhone markalı mobil telefon, 2 ədəd Samsung markalı mobil telefon, iPhone markalı mobil telefona aid 3 ədəd qulaqcıq, 5 ədəd adaptor, 19 ədəd boş qutu və 2 ədəd Kingston markalı 240 GB tutumlu yaddaş qurğusunun olduğu müəyyən edilib. Qeyd olunan fakt üzrə aparılan araşdırma zamanı məlum olub ki, Nazim Əlimcanoviç Muxtarov şəxsiyyəti müəyyən olunmuş bir qrup şəxslə əlbir olaraq həmin telefonları gömrük nəzarətində nəzarətindən qaçaqmalçılıq yolu ilə keçirilməsinə dair hava nəqliyyatında baş gömrük idarəsinin inspektoru Aris Behbudoğlu Hüseynli ilə sövdələşib və sonuncunun vasitəçiliyi ilə dəyəri küllü miqdar təşkil edən 197 ədəd 120 manat dəyərində mobil telefon və aksesuarları gömrük nəzarətindən qaçaqmalçılıq yolu ilə keçiriblər. Binə qəsəbəsində 160 saylı marşrut xətti üzrə hərəkət edən avtobusun qatarla toqquşması nəticəsində dünyasını dəyişən 13 yaşlı Dadaşzadə Yusifin anasının intihar etməsi ilə bağlı xəbərlər yayılıb. Verilən məlumatda isə deyilir ki, sözgedən məlumat həqiqəti əks etdirmir. Belə ki, dəhşətli hadisə nəticəsində övladını itirməsinin stresini yaşayan ananın dünən halı pisləşib. Yas mərasiminə gələn yaxınları Dadaşzadə həqiqətə kömək etmək üçün təcili tibbi yardım stansiyasına müraciət ediblər. Qeyd edək ki, dəhşətli qəzada həyatını itirən Dadaşzadə Yusif 17 ildən sonra dünyaya gəlib və ailənin yeganə övladı olub. Bakıda avtobusların tez-tez qəza törətdiyini şahid oluruq. Bu qəzalar nəticəsində xeyli insan xəsarət alır, bəzən isə dünyasını dəyişir. Kanun 3 bu barədə video reportaj işləyib. Əməkdaşımız Nurlan Qəhrəmanlının təqdimatında video reportajımızı izləyək. Məktəb, uşaq bağçası yoxdur, məktəb yoxdur. Burdan yağış yağanda uşaqlar çox çətinliklə gedirlər. İndi 1-2 avtobus, 3 avtobus işləyir, balaca avtobus. Onlar da yol pisdir. Vaxtı-vaxtında işləmirlər. Şoferin günahıdır. Ya orada dayanacaqda saxlanan onların günahıdır, bilmirəm. Avtobus yoxdur, bələdiyyə baxmır. Heç bir təşkilat gəlib maraqlanmıyor. Buranın icra nümayəndəliyi yoxdur. Hansı rayona baxır, o da məlum, döy. Bilmir ki, bura bir qeyri-adi bir ada kimi bir şeydir. Belə. Bizim yollarımızda asfalt yox. Qar yağanda, yağış yağanda palçıq, dizə qədər. Gedib gəlmək mümkün deyil. Bu məhəllə içi marşrutlar da ki, işlə məsələr vaxşı bir abırçılıqdır burada. Nə işə gedmək olur, nə işdən gəlmək olur. Burdan şəhərə bizim çıxmağımız ən azından saat yarım, 2 saat vaxt aparır. Qayıtmağımız da həmsinin. Gördüyünüz bu yollardır. Çəkiliş yaparsanız görəcəksiniz ki, bu yollar necədir? Hələ burası ən mərfətli yeridir. Qabaq hissələrdə inşallah çəkiliş yaparsanız görəcəksiniz ki, oraların yolları nə gündədir. Bir də ki, bu bizim buradakı marşrutları 160-dır, 190-lardır filan. Bunları əvəz edib, bakıbusları buraxsalar bura çox gözəl olar. Bir tərəfdən də şəhərə, üzü şəhərə tərəf, Koroğlu metrosundan qırağa, o bir metro stansiyalarına da marşrutlarımız olsa çox gözəl olar. Və bizim şikayətimiz hal-hazırda bu marşrutlardan və bizim bu yollardandır. Bizdə deməli bu marşrutların keyfiyyəti heç cür qane etmir. Çünki bunlar interval söhbəti etdiyizə bizim həyatımızı təhlükə atırlar. İntervala gecişməmək üçün dururlar, astronofkada gözləyirlər, intervalı yığırlar. Ondan sonra maşallah ayağını qoyur qaza, saatda 100-160, az qala çıxır da kəllə çarxa. Ona görə də bu marşrutlarla gedib gəlmək bizim üçün təhlükəlidir. Bakıbuslar o səbəbdən istəyirdik ki, öz dövlət səviyyəsində intervalları olsun, dövlət səviyyəsində qulluq olunsun. Hərəsi belə pis çıxmasın, şəxsiyyət vəsiqəsindən burada marşrut sürənlər var. O səbəbdən bizim şikayətimiz... Siz kimləriniz 60 nömrə avtobus? Xeyr, mən onların heç birinin adını bilmirəm. Sadəcə elə marşrutun nömrəsini mən sizə dedim. Marşrutun ad istəsəz belə çəkiliş marşrutların özündə apara bilərsiniz. Adları da belə deyim, yarı stansiya o sürür, yarıdan sonra dəyişir öz konduktoruna və yaxud da dispetçini. Bilinmir. Yəni bir sima ilə bir neçə dəfə rastlaşmaq olmur burada. Bugün olan xəbərlərimiz bu qədər. Sabah yenidən görüşmək ümidi ilə salamat qalın.